Qəbələdə avtomobil qəzası baş verib. Hadisə rayonun Noxurqışlaq kəndi ərazisindən keçən magistral yolda baş verib. Mercedes və VAZ-2107 markalı avtomobillər toqquşub. Nəticədə VAZ-ın sürücüsü 1964-cü il təvəllüdlü Ağamalı Xan Aliyev aldığı xəsarətlərdən ölüb. Mercedesin sürücüsü 30 yaşlı Elgün Məmmədzadə və 2 sərnişini xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, ölüm və xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi başladılıb, araşdırmalar aparılır. İlham Əhmədov, Talih İbrahimov, Rəbiyə Əhmədova, APTV.